İşğal nəticəsində Ağdam rayonunun mərkəzi ilə birlikdə 90 kəndi, 38 kolxozu, 12 sənaye mərkəzi, 74 məktəbi, 67 idarəsi düşmən əlinə keçdi. Ağdam uğrunda keçən döyüşlər zamanı 6 milyon artıq vətəndaşımız şəhid oldu. Ağdamımız düşmənlərin tapdağı altında əzab çəkir. Hər gün insan kimi ağlayır. Yenidən öz xalqının ona sahib çıxacağı günü gözləyir. Bizim hər birimiz əzab çəkirik. Qarabağımızı geri almaq istəyirik. Çünki Qarabağ bizim döyünən ürəyimiz, milli sərvətimiz, qızılımız, gülümüz, görən gözümüzdür. Qarabağsız biz əlsiz, ayaqsız, kör bir insan kimiyik. Yaşamaq və yaşatmaq istəyiriksə, Qarabağı işğaldan azad etməliyik.